Vətən müharibəsinin şəhidlərindən olan İsa Məmmədov Nazim Məmmədovun yeganə oğluydu. Oğlunu itirəndən sonra xəstə və yaşlı anası ilə birlikdə təmirsiz və bərbat durumda olan evdə yaşayırlar. Nazim Məmmədov kanalımıza olan müsahibəsində oğlunun həyat və döyüş yolundan söz açıb. O həmçinin bildirir ki, İsa uşaq olanda həyat yoldaşı onları tərk edib. İsa'nın nənəsi Fatma xanım böyüdüb boya başa çatdırıb və həmin müddət ərzində anası İsa ilə bir dəfə belə olsun maraqlanmayıb. İndi isə ailəyə şəhidin vəkaləti atasında olmasına baxmayaraq şəhid üçün ayrılmış təqaüdün ana ilə danışılmadan ödənilməyəcəyi bildirilib. Lakin şəhidin anasının ünvan və ya telefonu olmadığından əlaqə yaratmaq mümkün deyil. Zamanında İsa'nın işləyərək ailənin təminatını ödədiyini bildirən Nazim Məmmədov hazırki vəziyyət qarşısında çarəsiz qaldığını deyir. Daha ətraflı video reportajda. Mən Məmmədov Nazim İskəndəroğlu 1954-cü ildə anadan olmuşam. Mən Azərbaycanda birinci müharibədə sonra 94-cü, 95-ci ildə getmişəm Qırğızstana. Qırğızstanda yaşamışam. Orada tək olduğuma görə ailə qurmuşam. Bir övladım dünyaya gəlib. 2 yaşından sonra sözümüz düz gəlmib. Uşağın 2 yaşı olanda anasından ayrılmışıq. Ondan sonra orada məhkəmənin qərarından kəbinimiz olmadığına görə bizim məhkəmə qərar verirdi ki, kağız çıxardıblar. O da yazmışdı ki, mən asqaz edirəm uşaqdan. Qaytarmamaq şərtindən. Ondan sonra bir məhkəmə qərar çıxartdı. Kağız verdilər, mən uşaqla götürdüm, mən vətənə gəlmək istəyirdim. Çıxdıq, gəldik Azərbaycana. Burada Gəncədə qaldıq bir müddət. Orada birinci sinifə getdi. Oradan da gəlmişik Bakıya. Bu binə sütçülü səfxozuna burada yaşamışıq, məktəbə gedib. Özü də həvəsliyirdi ki, məsələn, şofür istəyə, məsələn, çalışırdı. 18 yaşında aparıblar əsgəriyə. Qazaqda sürüş edib, sonra gəlib Bakıda povri oxuyub. Burada olan vaxtı da əsgərdən qabaqda şofür oxuyub, ekzamin zad vermişdi ki, həm şofür istəyirəm, həminlərim də çalışırdı ki, nəsə mənə köməkli eləsin. Məsələn, mən özü bilirdi ki, mən onu uşaq vaxtından xəstə, deyildi, başlı 90 yaşında qoca arvat saxlayıb onu, anam saxlayıb. Əsgərdən sonra gələndən sonra dedi ki, mən komandirlə mənə deyir ki, gəl burada sürüş elə gələn, hərbdə qalmağı. O da dedim, mən də gedirəm, hərbdə nə olsun, mən də qalacam, mən də istəyirəm, mən də çalışacam. Mürov istiqamətində sürüş elirdi. Özdə snaperə yazılmışdı ki, mən snaper psikologam. Çox beləcə çalışırdı, istəyirdi, məsələn. Nə deyim, bu da müharibədə başladı. İşləyirdi, ayın 27-sində biz söhbət elədik. Dedi ki, gedirəm, mən müharibəyə gedirəm. Dedi ki, müharibə başlayır, mən gedirəm, döyüşə gedirəm. Dedim, Allah amanət ol, get döyüşdə, hamımız getməliyik bana. Mən də çağırsalar, mən də gedərəm. Oradan çıxdı, getdi. Da indi ayın 3-ü gediblər oktyabrın. 3-ümü, 4-ümü dəyək bilmirəm. Da ondan sonra nə bilim, biri hərə bir söz danışdı, bir nəfər çıxmışdı, deyir, yaralanıb gəlibdi, sonra bir də qayıdıb gedib. Siz ondan neçə müddət xəbər ala bilmədiniz ki, mən o vaxtdan heç sürə onlar işçilər siyasında da idilər. Sentyabrın 27-sindən sonra döyüş başlayanın mənim xəbərim olmadı, heç bir şey xəbərim olmadı. Hələ müraciət ediniz, məlumat almaq üçün ondan? Valla, hər bütün, nə bilim, Müdafiə Nazirinə, o tərəfə, bunların komandirlərinə zəng elədim, obrislərə zəng elədim. Heç kəsindən bir xəbər ala bilmədim. Axırı, mən o noyabrın 10-u idi, nə idi, getdim. Hə, Tuğanıya. Tuğanıya getdim. Oradan dedilər ki,
oğlumun ikincisi. İkincilerin siyasındaydı. Komandir dedi. Komandirin zam komandir dedi. Ondan sonra da gözüm öyle yollarda kalmıştı. Gittim. O kendimize alıp moklar atlarmışım. Her yeri atardım. Hiç orada böyle saldatlarımızı gördüm. Adamın yüreği kan ağlıyordu. Ne bileyim geldim ne kadar o taraf bu taraf her yeri aktardım. Aktardım. Ahire dekabrın tapa bilmedim. Bütün o yerleri kalmadı. Aktarmayayım. Hospitaller aktarmışım. Her yeri aktarmışım. Bir haber veren olmuş. Sonra Müdafaa Nazirliğine de gitmişim. Onlar da diyor ki biz ne diyebiliriz? Biz de isteyerek ki saldıklarımız salamat olsun. Ondan sonra da 26 Dekabr'da Vankamat'tan haber geldi ki ve Şah'a getirirler, Füzuli'ye getirirler. Dediler ki getirmek istedik. Dedim ne zamansın ben onu görmesem bağırım partiye ölürüm ben özüm gerek edeyim günüm. 27'si özüm gittim. Gittim öyle götürdüm geldim. 27'si gittim özüm attım baktım götürdüm geldim. 27'si defne olundu. Bine de defne olundu. Bak böyle de kaldım böyle. Şimdi ne hastanım var. Ben her şey 9 yaşında anam var. Onu saklayan arabadı. Burada koyup şimdi düşüfler onun anasına aktarırlar ki bana derler ki gelsin anası izahat yazsın. Prezidentin verdiği tegahatı vermek istemiyorum. Gittim ben herbisliğe gittim. Herbisliğe dediler ki biz diyebilmeliz ne tarif edelim. Hiç süre ne kadar öyledim diyebilmediler ama malumat başkalarından öğrendim ki bunlar 82-83 nefer olublar. Onlardan da hiç hiç kayıtmıyız. Hiç biri kayıtmıyız. Şimdi o ne tarif olup, ne olup? Ben zayıf bilmirəm. İndi o hərbi hissədə gedib Kəlbəcərə, Kəlbəcər dedilər. Mən də ona görə o hərbi hissəyə gedib çıxa bilmirəm. Bizə vermədilər ki, dedilər ki, bu prezidentin təqaüd tarifidir 500 manat. O 500 manatın 250 manatını mənə verməlidirlər. 250 manatını ona verməlidirlər. O hansı ki, o kadın hiç Azerbaycan'da yaşamayıp, onu zähmet çekip, boya boşa çatdıran nenesi, əzət çeken bu burada kalıp, xəstə yerdədir. Ona bakan yoxdur, ama anasını aktarırlar. Dost mərkəzindən aktarırlar. Aktardılar ki, hə, burada vabşi miqrasiyada, vabşi Azerbaycan'da o adam olmuyor. İndi deyirlər ki, onun aldığı gerek ki vanasını aktarıp tapasın sen. Getirirsen Azerbaycan'a, o burada imtihan eyleye. Ondan sonra sana o pulu verir. Kağız var, imtihası. Ben Kırgızistan'da tanış adamlar var. Xahiş edelim gitsinler, baksınlar. Orada dediler ki, o müeyyen kağızları hamısını yandırırlar. Əsas hissəni saxlayırlar ki, hə, bu uşaq məsələn kiməsə verilib və salam, başqa heç bir şey verilmir, demirlər onlar. Çünki bizim kəbinimiz olmuyor. Məsələn, məndən istəyirlər ki, deyir ki, sən onun anasını tap, gətir Azərbaycana, atqaz eləsin, onu imtina eləsin ki, mən istəmirəm, ondan sonra sizə verilsin. Ama onu saxlayıp, boya boşa çatdıran adamı, əsgəriyə göndərən, vətən uğrunda gedib şəhid olanın qulluğunu çəkən nənəsi, heç nənəsi yada düşmür. Bilirlər, gəlib görüblər, hə, görüblər, ama heç nənənin, heç kapıda nənəsi yox imiş. Elə bu anası oradan gəlirmiş, saxlayırmış, gedirmiş, saxlayırmış, gedirmiş. Belə illər. Nə, mən soruşdum ki, anasına göndərəsiniz. Pulu deyir, yox.
Ne bileyim, valla ben başım çıkmırındı. Bu neser, ben diyebilmirim ki ona ki belədir. İndi azı ben alsaydım, ben de hiç diyebilmirim. Ben onu saxlayan adamı koyup evden çölə çıxa bilmirim. Gedirim uzağa bir saatliğine, saat yarım ay, uzağa iki saatliğe gedirim. Tez de qalif gəlirəm. Yıxıla bilər, eləyə bilər, aləm yox, bir şey yox. Məsələn, mən təqayyət almıram. Mən gedim ki, məsələn, ağız açmayayım ki, bana bir maaş ver, mən gedim ya çörək alım, ya nəsə alım. Mən də dava dərman, bunun elə dava dərmanıdır, bunun müalicəsidir. Bunu çalışıram, eləyəm mən. Mənim dayağım itdi də, mən saxlayan oydu. Mən əl, məsələn, nəsə deyim, aldığım maaş idi, məsələn, gətirirdi ki, mən buraları düzəldirəm, remont eləyəcəm. Buranı remont eləyək, köçüş getməyə, toğanada elə orada yaşamaq istəyirdik. O da Allahsa qismət eləmədi, aparıb gedə bilmədik. Mən əsas, mən də öyle, mən zərəli yoxdur. İntihası bir de xəstə anam var, ona baxıram. Arifler bir baxıca, arifler ona həftədə iki dəfə gəlir, iki saatliğine ağırıram. Sağ olsun, yenə kömək eləyir, gəlir, yürü, yığışdırır, çıxır, gedir. Sağ olsun, mən narazı deyiləm. Mən nə deyim, mən dövlət sağ olsun. Suraxanı idarəsində, Suraxan rayonunda qeydiyyat sayılım. Ona göre de orada gittim pensiya idarəsine. Mal dediler ki, eğer Qırğızstanda işlemişsiniz, oradan kağızlarını getirsen, sana pensiya vererek. Dedim, yok. Ondan sonra da baş kaçıştı, müharibə başladı. Da hali buradan Qırğızstandan kağız gələnə kimi, sonra da müharibə başladı, sonra da belə oldu. Qaldım belə, getdim, bu səfən getdim dost xidmətinə, hamısını pensiya edərlərini yığışdırırlar, saldırlar dost xidmətinə. Getdim ora, dedi ki, sənə pensiya düşmür. Dedim, nəyə görə düşmür? Dedilər, sən özəl şirkətdə işləmişsən. Mən də onları başa saldım ki, yaxşı, özəl şirkətdə işləmişsən. Özel şirket, dövlətə pul plat edilir, deyir, hə, pul plat edilir. Məndən pensiya tutuflar, tutuflar. Vergi vermişəm, vermişəm. Bəy, indi nəyə görə ki, onu söyləmişsiniz? Nə, Sosial Müdafiə Naziri, indi kimdir, nəsidir, bilmirəm. Onlar dedilər ki, sana pensiya düşmür. Onu staj saymırlar, o Qırğızstandan gətirdiyim kağızı saymırlar. İndi, ne bileyim, pensiya ala bilmirəm. 130 manat müvamimiyyət verirlər və səlam. Onu da prezidentin ardığı təqayüsü da yenə onu da vermirlər. Deyirlər ki, anası gəlsin Azərbaycana, imtina yazsın ki, ondan sonra sana verir. Mən gedim onun anasını ardan taparlayam. Heç vələyin deyənə kimi hələ bir dəfəm də olsun Azərbaycana gələndən onun anası zəng edib, nə axtarmayıb, nə ta ki, ölüdür, diridir, nə fasondadır. Onun heç bir xəbər olmuyor. Adı neydi xanım? Gül Yetər. Şəhsimiz adım bir dənə bu təqayyət məsələsindən pensiyanı versələr, mən başqa heç nə demirəm. Mənim təqayyətimi əgər düzəlsə, mənə heç nə lazım deyil. Hərbi bilet heç nə verilmir. Yoxdur, olur, hərbi bilet də yoxdur. Heç nə yoxdur. Heç. O dokumentləri mən getdim, axtardım, soruşdum. Hərbi sizə normalda onu geyinmir, geyiminiz adını verir. Heç nəyini vermişlər, heç. Mən onun özünün palsarı adı var idi. Mən palsarını neyindim, palsarını heç geyinə bilərəm. Hə, dedim, maraqlandım, dedi, heç nə yoxdur. Hərbi sizədən dedilər ki, heç nə yoxdur. O bir sürələ çıxıb gediblər ki, Kərbəzərə hərbi sizədən heç bir şey, heç nə. Məsələn, onu mən bilirəm ki, müəyyən şeyləri var idi. Heç nə, heç nə.
Elə belə krajanski paltarı da var idi. Heç bir şey, dedilər, heç nə yoxdur. Mən nə bilim, bilmirəm. Onu da, yəni, düzey, mən onun paltarını giyinəsi döyüldüm, bir şey eləyəsi. İndi bir yadigar kimi, indi onun diş fırçası var idi, məsələsi, nə bilim, raşotkası, nə bilim, papağı, bir şey, əlcəyi. Heç bir şey, dedi, heç nə yoxdur. Heç nə, ayaqqabıları vardı, zadı var. Heç nə yox. Siz onu hərbi hissədən tələb elədiniz, dayı? Bəli, elədim də deyil, heç nə yox. Bir nişana üçün, yazıcılar üçün bir dənə çöp də tapa ala bilmədim onlardan. Döyüşlərdən nümunəvi döyüşlər olub, döyüşlərdə öndə gedib. İndi Nazım dayı indi, Allah kömək olsun, indi bəzi məlumatları bilmir, amma biz yaxşı bilirik. Yəni, döyüşü qaralanıb, döyüş vaxtı deyib ki, mən burada dura-dura, mənim əskər yoldaşlarım, mən dözə bilmirəm də onlardan. O yara-yaralardan Murov istiqamətinə gediblər. O istiqamətə döyüş və döyüşlərdə öndə olubdu. Nümunəvi bir əskər olubdu. Düzdür, müddətdən artıq xidmət edib, amma indi bizim məlumatımıza görə zabitləri, əskər yoldaşları İslam haqqında çox gözəl münasibətlər bildirir. Gözəl yoldaş olub, gözəl, necə deyim, əskər yoldaş, gözəl döyüşlərdə öndə qabaq olub. Sayla dostlarımla burada görüşəndə mən də görüşdüm, öpüşdüm, bir misana var, nə yox, keyfinan, dedim, xidmət edir, lap əla gedir, hər söz qaydasındadır, inşallah, dedi, gözəl, yəni, şad xəbərlərdə, yəni, inşallah, dedi, yəni, hərbimi də davam etdirəcəm, axıra qədər, sonra, nəsə, oradan görüşdü, öpüşdü, ondan sonra üstündən bir gün daha keçmədi, Nazım da atası, dedi, isə təcrübə şey gəldi, onu çıxış etdi. Axırıncı görüşüm oldu. Murov istiqamətində olan birinci döyüşlərdə yaralanıb, gəlib qospitala, şeyədə, çasda gəlib, ayaq istiqamətində yaralanmışdı. İndi onu bizim qonşu, deyilsən, o daha ətraflı deyil. O məlumatlar üçün ki, o toplayırdı. Ondan daha çox məlumat biz bilmişik. Yaralanıb, haradasa bilmirəm, 10 gün, 7 gün qalıb orada elə bir ki, gizdin çıxıb getmişdi, həkimlər icazə verməmişdi. Yaralı-yaralı da çıxıb getmişdi döyüşün davam etdirməyə. Biz qonşular, nə bilim, bütün sənə deyim, İsa'nı sevənlər, hamısı buradaydı, İsa'nın gəlişini gözləyirlər. İsa'nı bütün xalqın, millətin hamımız əl-ələ verdik, apardıq, gəldik burada, şəhidimizi qarşıladıq, şəhidimizi burada gətirdilər ata yurduna, ondan sonra da apardılar, canlılar orada şəhidlər xiyabanı var, məhzik binədə, orada apardıq, millətlə, xalqla dəfn elədik. Çox səsinliklə böyütmüşəm. Hara gedirdi, dalımdan gedirdi, Mayza, çağırırdım, tapırdım, gətirirdim məktəbdən gec gələndə. Bu da atasından bilir. Nə rahat olurum.